düşməni bak yol boyunca dağıttırı bütün kentleri görərken bir də görürsən ki hansı vəhşi düşmənlə biz yüz yüzəyik və bunları gördükcə bir də adam əmin olur ki biz təkcə öz ərazi bütünlüyümüzü bərpa etməmişik. Biz yırtıcı düşməni məhv eləmişik. Dünyada bir çox müharibələr olur. Bugün də gedir. Bugün də bir çox yerlərdə, bəzi yerlərdə işğal davam edir. Amma inanmıram ki, bu qədər qəddar, bu qədər qeyri-insani bir düşmənlə kimsə üz-üzə qalmış. Bizim tarixi qələbəmiz erməni faşizmi üzərində əldə edilmiş qələbə. Bizim zəfərimiz haqqın, ədalətin bərpasıdır. Və bugün noyabrın 16-sı mənim həyatımda xüsusi tarix olaraq qalacaq. Çünki bir neçə dəqiqədən sonra biz bizim qədim memarlıq abidəsi olan Xudafərid körpüsünə yaxınlaşacağıq. Bak, bu dağlar artıq bizimdir. Həmişə bizim olur. Ancaq 30 ilə yaxın düşmən bu dağlarda oturub, bu torpaqlarda oturub, bizim dədə-baba torpağımızda oturub, bizə meydan oxuyur.